Sen ne diyorsun bu hafta? Şahit kanlı yerle koymadık. İnşallah. Her komşuda bir parçası esir kalan. Torpağına canım kurban. Vətəni sevmək, vətəni qorumaq hər birimizin borcudur. Necə ki şəhid oğlu Muxtar Qasımlı deyib, hər kəs vətənə xidmət edə bilər, amma vətən borcunu ödəyə bilməz. Mən belə başa düşürəm ki, mənim oğlum və 3000 şəhidimiz bu vətənə, bu xalqa, bu dövlətə olan borcunu öz canları ilə, öz qanları ilə yerinə yetirdilər. Filmimiz xatirə filmidir. Eyni zamanda Muxtarı tanıtmaq adına, Muxtarın xatirəsini yaşatmaq adına çəkiləcək bir filmdir. Və biz təbii ki, düşünürük ki, onu ən yaxşı şəkildə tanıda bilən insan öz anası, atası, yaxınlarıdır. Muxtarın uşaqlığı, necə bir uşaq olub, necə böyüyüb o sizin gözünüzün önündə, tələbəlik həyatı necə keçir, biraz zəhmət olmasa bu haqda bizə məlumat verədiniz. Muxtar uşaqlıqda çox şən, zarafatçı, səmim uşaq idi. Muxtar çox uşaqlıqdan da çox hərəkətli uşaq idi, çox hiperaktiv uşaq idi. Buna görə biz onu əslində idmana yönəltdik. Muxtar idmana çox uşaq yaşlarında başlayıb. 3 yaş olanda biz Muxtarı idmana yönəltdik. Muxtar demək olar ki, idmanın bütün növləri ilə məşğul olub. Basketbola gedib, futbola gedib, karate ilə məşğul olub, kimboksla məşğul olub. Biz fikirləşdik ki, Muxtarı idmana qoysaq, bir balaca Muxtarın şıltaqlığı, hərəkətliyi azalar, əksinə. Amma Muxtarda heç bir zaman azalmadı onun hərəkətliyi, cəhdliyi. Bu, böyüyəndə də belə davam elədi. Muxtarın ən çox uşaqlığını mən xatırlayıram. Və elə bil ki, gün və gün bir film kimi elə bil xatırlayır və gözümdən keçirdirəm. Elə onun xatirələri ilə də belə yaşayıram. Uşaqlıqdan Muxtar ümumiyyətlə dəzəl uşaq olub. Çox dəzəl uşaq olub. Gülər üzü idi, necə deyim. Heç vaxt onun bir yerdə duran deyil idi. Ən çox bax, o xatirələrlə yaşayıram. Necə böyüdü, necə bu hərbiyə getdi, onlar elə bil məndən ötəri bir andı. Və həmişə fikirləşirəm ki, Allahdan arzu edirəm, deyirəm ki, məsələ bircə gün onu günü görsə bilsəydim, bir anlıq, yəni ölməyə belə razı olardım. O günləri necə xatırlayıram. O günlər yadımdadır. Muxtar sentyabrın təlimə getməmişdən bir gün qabaq Muxtar Azərqoldda təhlükəsiz xidmətində işləyirdi. Həmin gün növbədə idi. Növbədən çıxıb Muxtar həmin günü birbaş hərbi komissarlığa yollanmışdı. Evi də zəng eləyib. Birinci orada bir oğlan olub, qaldırıb maşınla olub. Açarı verib oğlana ki, atama nömrə də verib ki, atama zəng eləyərsiniz, gələr maşını götürər. Sağ olsun, orada oğlan buna başa salıb ki, belə eləməkdən. Heç olmasa ən azından evə zəng elə, valideyn gəlsin. Valideynlərimlə görüş belə gəl. Sonradan qardaşına zəng eləyib, paltarlarını istəyib ki, mənim paltarlarımı gətir. Amma ev yenə də deyib, demə. Anama, atama deməkdən, istəmirəm belə. Amma Kənan gəldi bizdə, qardaşı dedi ki, bəs Muxtar hərbi komissarlıqdadır, belə bir iş var, biz hamımız ailə olaraq getdik. Həqiqətən Muxtar bizi görəndə, nə bilim, biraz bəlkə də istəmirdi ki, biz gedək, bəlkə də istəmirdi ki, mənim ağlamağımı, indi yəqin ki, bütün analar elədi ki, yəni oğlundan ayrılmaq hər bir ana üçün çox çətindir. O, hər şeydən öncə vətənini daha çox sevdi. Vətənini daha çox sevdi. Yəni, vətənpərvərlik onun ruhundaydı. Onun haqda, Muxtar haqda çox danışmaq olar. Amma ağırdı mənim üçün. Sən nə deyirsən bu haqda? Şəhid qanını yerlə qoymadı. İnşallah.
İlk günlər əlaqə saxlamadı, iki gün heç danışmadı. İki gündən sonra danışdı, hər şeyin qaydasında olduğunu, hər şeyin yaxşı olduğunu söylədi ki, yaxşıdır, təlimdəyik, hər şey yaxşı olacaqdır. Yəni, böyük ruh yüksəkliyi var idi. Yəni, necə deyim, yəni, ora getdiyinə çox məmnun idi mənə elə gəlir. Çünki onun danışığına mən hiss elədim ki, çox rahat, çox sevinərək danışırdı ki, hər şey yaxşı olacaq. Yaxşı olacaq yəqin ki, onlar müharibəni deyirmiş. Mən başa düşməmişəm ki, qələbə çalacaq, hər şey yaxşı olacaq. Muxtar bizə heç inanırsanız Füzulidə olduğunu deməmişdi. Həmişə mənə deyəndə deyirdim, amma biz Beyləqandayıq. Yəni, bura çox sakitlikdir, çox rahatlıqdır, heç nə yoxdur, biz arxadayıq. Yəni, müharibədə olduğunu mənə demək istəmirdi. Ki, yəni, mən müharibədəyəm, biz arxa tərəfdəyik, alınmış yerdəyik, yaxşıdır, yaxşı olacaq, narahat olmayın. Ha, axırıncı danışdığım Muxtarla oldu. Ondan sonra bir də Muxtarla danışa bilmədim. Oktyabrın 2-sində saat 2 radələrində evə zəng gəldi. Telefonu qardaşı götürdü. Birinci qardaşına yaralı olduğunu deyiblər ki, Muxtar yaralıdır, bura qospitala gətiririk. Çaman demək istəmədi mənə birinci, amma mən onu hiss elədim. Onun səsindən, onun oturuşundan, onun ağlamağından hiss elədim ki, yox, nə isə başqa şeydir. Məcbur elədim ki, Çaman, nə olub? Dedim, amma qorxma, heç nə olmayıb. Yaralıdır Muxtar, bura qospitala gətirirlər. İnanın, ondan sonra yəni, çöktüm demək, yəni, bilmirəm, yəni, necə deyim, xatırlamaq çox çətindir, çox. Yəni, bilmirəm, elə bil ki, bütün dünya, hər şey başıma yıxıldı. Axşam radələrində, axşama yaxın, mən hiss elədim ki, yox, nəsə bu yaralı söhbəti deyil. Qapıda bayraqlar aslanda, uşaqlar evə bayraqla belə gəlib eləyəndə hiss elədim ki, nəsə başqa şeydir. Elə təsadüf, elə qapıya çıxanda həmin vaxtı inanın, heç evdə də mənə o məlumatı vermədilər, çox adam qoymadılar mənim yanımda yığılsın. Yəni, evdə o abu-hava yaratmadılar ki, yəni ki, Muxtar şəhid olub. Amma çöldə özləri yığılmışlar, mən içərdə idim, elə çıxdım ki, çölə mən çıxmaqla Muxtarı gətirməkləri bir oldu. Bir ana üçün də bunun nə qədər çətin, nə qədər ağır olduğunu yəqin ki, analar bilər. Heç bir ana oğlunu ilə görmək istəməz. Adətən biz görmüşük ki, valideyn oğul çiynində gedər. Amma Muxtarın ilə gəlməyi bizim ailə olaraq bizi çökəldi. Muxtarın valideyni kimi mən həmişə özümə sual verirdim ki, bu dəqiq bilim Muxtarın o getdiyi yola qədər gedim. Mən özümə söz vermişdim ki, mütləq Muxtarın harada şəhid olan yerə qədər gedəcəyəm. Və elə də oldu. Həmin ərəfədə o döyüşçü yoldaşlarınla 10 saatlıq bir material hazırlanıb. Hamısı danışıb, səmimi, belə heç onlar bilmədən çəklişlər gedib, yəni mənə istəyirdim ki, tam öyrənim, Muxtar necə şəhid olub. Yəni mən tam onu öyrənmək istəyirdim. Bir ara onu dözə bilmirdim, onlar danışanda bilirsiniz, o ata elə bir şeydir ki, Allah kimsəyə görsətməsin. Deyirdim ki, ürəyim dayana bilər, ondan sonra çox şey ola bilər. Ondan sonra illər keçsiksə bu acıyı dözə bilirsən artıq. Bilirsən, Allah tərəfindən elə bir güc sənə verilir ki, yəni onu çəkə bilirsən. Bu otaq sizin üçün nə ifadə edir? Bu otaq Muxtar pandemiya dövründə bütün idmanının əksəriyyətini burada eləyirdi. Bu gördüyünüz bu pləkənlən onun öz Instagram səhifəsində də var. Burada idman eləyirdi. Demək olar ki, çox idmanla burada eləyirdi. Pandemiya dövründə buradan YouTube kanalından dərs deyirdi. Salamlar olsun, hər kəsi salamlayıram. Mən professional fitness trainer Muxtar Qasımlı. Əgər bu idman edirsənsə, üç şeyə fikir verməlisin. Birinci, özünlə rəqabət aparmağı bacarmalısın. İkinci, biz düşüncələrdən uzaq olmalısın.
düşüncüsü səni pis düşüncələrə salan insanlardan uzaq olmalısan. Əgər sən bu üçünü yerinə yetirdinsə, demək sən artıq bazarmısan. Nə bilim, bu otağa girirəm, bir balaca elə bilim ana rahatlıq gəlir. Sanki birdən mənə elə gəlir ki, Muxtar yaşayır. Elə bilirəm, Muxtar sağdır. Nə vasa çıxıb bir yerdən gələcək. İnan ki, onun yoxluğunu tam desək, insan dəli olar. İnsanın başına hava gələr. Hərdən özümü ona inandırıram ki, Muxtar sağdır. Muxtar hər yerdə mənimlədir. Bura girirəm, şəkillərlə danışıram. Evdə olan hər şeyi onunla mən bölüşürəm. Muxtarla. Bu otaq məni çox rahatladır. Girirəm şəkillərinlə, şəkillə baxıram. Nə bilim, şəkillərini sığallayıram. Elə olur, onunla söhbət eləyirəm, onunla danışıram. Belə olur. Mən çox vaxtı bu sualı verirəm valideynlərə ki, zamanı geri qaytarmaq kimi bir imkanımız olsaydı, ən çox nəyə dəyişərdiniz? Onu möhkəm sarılardım oğlum, heç nə deməzdim. Sarılardım Muxtara, bıraxmaq istəməzdim heç yerə. Muxtar necə deyim, şəhid olub. Demək, bunlar yaralıları başlayıblar çıxartmağa. Amma yaralıları da necə çıxardılar? Bunlar Muxtarın həm bədənli idi, həm biraz, bilirsiniz, necə deyim, ündür boylu idi. Onlar da elə bir bunları o şahın gözlə baxırlar və snayperlərə ötürürlərmiş ki, bax, iminlə yaralayın onları. Ona görə Muxtarın birinci növdə snayperlə ayağından vurmuşlar. Ayağından da yuxarıdan. Və onu qanaxma ilə sonra şey olub. Demək, o da 3 dənə yaralını çıxardı. Dördüncüyə gedəndə, indi uşaqlar deyirlər ki, Oğuz adlı həmin döyüşçü yoldaşı var. Deyir, mən nə qədər yalvardım ki, Muxtar, getmə. Yəni, sən, mən də getmərəm də heç vaxt, yəni, ölmə gedirsən. Əlimi elə vurdu ki, mən onu necə qoyum orada? Necə qoyum? Geri gələndə həmin adam soruşub ki, bəs, mən səhə dedim, axı, ona bir neçə güllə dəyib. Deyəsən, komandir deyib onu. Ki, bəs o yaralı deyil də, şəhid olub. Hə, o sənə nə dedi? Komandir Muxtara soruşub. Deyir, mən çatanda o artıq sağ idi. Deyir, dedi ki, Muxtar, mən bilirdim sən gələcəm. Mən bilirdim sən gələcəm. Vaxt gələcək, zaman gələcək, ölüm haqdır, biz hamımız dünyamızı dəyişəcəyik, heç kim sağ qalmayacaqdır. Amma bir o var ki, bir təsəllimiz odur ki, mən bir ana kimi, mənə təsəlli odur ki, zaman keçəcək, biz hamımız unudulacaq. Amma onlar şəhidlərimiz əbədi olaraq həmişə yaşayacaqlar, həmişə bu xalqımızın, millətimizin qəlbində yaşayacaq. Bir təsəlli odur ki, yəni bizim evladımız boş yerə dünyasını dəyişməyib, şəhid olaraq dünyasını dəyişib. Bax, ən böyük təsəlli sizi inandırım, ən böyük təsəlli mənim üçün o 7, yenə deyirəm, məktəbdəki o balaca şoxların yazdıqları notlardır. Və onlar ki, məni ki, əhatə edirlər, inanın ki, mən elə bil, ruhum yenilənir, necə sizə başa salım, o duyğunu mən sizə başa sala bilmərəm. Mən elə bil, Muxtarın qoxusunu onlarda hiss edirəm. Bu yaxınlarda bu haşiyə çıxıran belə bir epizodla mən rastlaşdım. Biz hər həftənin 3 gününü, 4 gün belə həmişə Qala Qəbristanda Muxtarın üstünə gedirik. Orada güllər sulanır, dəyişirilir. Muxtarın qəbrinin yaxınlığında mən sizə göstərəcəm. Bir dənə elə bil ki, qəbri var, o babanın qəbridir. Demək, görürəm ki, babanın üstünə gələ bilər, anadır, 7 yaşında qızıdır, bir də 14 yaşında da yazan. Həmin o 7 yaşında qız uşağı anasına qışqıra-qışqıra əlindən yapışır ki,
Yox, birinci muxtarın üstünə gedək, muxtarın üstünə gedək, muxtarın üstünə gedək. Tez belə ayıldım ki, və anası belə nurani qadındır da, belə görünür, özü də dindardırlar başları bağlı. Qaça-qaça gəlir, qaça-qaça gəldi və onun əlindəki öz əli ilə həyətindən dərdiyi çiçək dəstələri. Bilirsiniz, o elə bir qeyri-adi dəstə, çiçək dəstəsi. Mən həmişə indi onu saxlayıram, yəqin gedəndə bir baxarıq, orada olacaq o çiçək dəstəsi. Və onun qəbrinin üstünə uzanıb, hönkür-hönkür ağladığını gördüm. Qasımlı Muxtar Əlioğlu 1993-cü ildə Bakı şəhərində anadan olub. 2009-2013-cü illərdə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında təhsil alıb. Vətən müharibəsində iştirak edərkən Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında adına fəxri təqaüd təsis olunub və auditoriya verilib.